Salam, biologiya müəllimi Leyla İsmailova. Latın dilində bu heyvanların adı amfibilərdir. Bu ad 18-ci əsrdə Carl Linney tərəfindən təklif olunmuşdur. Mənası ikili həyat deməkdir. Həqiqətən də, suda quruda yaşayanlara aid olan qurbağalar həyatlarının müəyyən hissəsini suda, digər hissəsini isə quruda keçirirlər. Bugünkü dərsimizin mövzusu suda quruda yaşayanlar sinifidir. Suda quruda yaşayanların, amfibilərin 2800-ə qədər növü məlumdur. Onların əksəriyyəti sürfə mərhələsini su mühitində keçirir. Yetkin fərdləri isə quruya çıxır. Suda quruda yaşayanlarda quruda hərəkətə xidmət edən ətraflar olur. Atmosfer havası ilə tənəffüs etmək üçün bunlarda ağciyərlər meydana gəlmişdir. Balıqlar kimi kürü qoymaqla çoxalır. Suda quruda yaşayanların nümayəndələrindən biri göl qurbağasıdır. Qurbağaların hansı quruluş xüsusiyyətləri sizə məlumdur? Gəlin şəklə əsasən qurbağaların bədən quruluşunu nəzərdən keçirək. Belə quruluş xüsusiyyətləri qurbağaların suda və quruda hərəkət etmələrində nə kimi rol oynayır? Göl qurbağasının quruluşu. Qurbağanın bədəni baş, gövdə və ətraflardan ibarətdir. Baş gövdə ilə sərhədsiz birləşdiyindən boyun nəzərə çarpmır. Balıqlardan fərqli olaraq qurbağalarda baş hərəkətlidir. Gözləri qurumaqdan qorumaq üçün onlarda 3 cüt göz qapaqları meydana gəlmişdir. Göl qurbağasının gövdə hissəsi bel-qarın istiqamətində yastılaşmışdır. Gövdəyə hərəkətli ön və arxa ətraflar birləşmişdir. Hərəkəti. Arxa ətrafları ön ətraflarından daha uzun və güclü olur. Quruda hərəkət zamanı o, arxa ətraflarını yığıb açmaqla irəliyə doğru hərəkət edir. Qurbağanın öndə 4, arxada isə üzmə pərdəsinə malik 5 barmaqlı ətrafı olur. Quruda hərəkət etmə və suda üzmə ilə əlaqədar olaraq qurbağanın əzələləri balıqlarla müqayisədə daha yaxşı inkişaf etmişdir. Bədən örtüyü. Qurbağanın dərisi çılpaq olub, vəzilərlə zəngindir. Skeleti. Qurbağanın skeleti kəllənin, gövdənin və ətrafların skeletindən ibarətdir. Qurbağanın onurğa sütunu 1 boyun, 7 gövdə, 1 oma fəqərələri və bir uzun quyruq sümüyündən təşkil olunmuşdur. Qabırğaları tam inkişaf etmədiyi üçün döş qəfəsi yoxdur. Ətrafların skeleti qurşaq və sərbəst ətrafların skeletindən ibarətdir. Çiyin qurşağı, cüt sümüklər, kürək, körpücük, qarğa və tək döş sümüyündən təşkil olunmuşdur. Sərbəst ön tərəflər bazu, sayıd sümüyü və ön pəncə sümüklərindən ibarətdir. Qurbağanın arxa ətraf qurşağını bir cüt çanaq, sərbəst ətrafını isə bud, baldır və arxa pəncə sümükləri təşkil edir. Həzm sistemi. Uzun yapışqanlı dilini xaricə atmaqla, hərəkət edən həşəratlarla və digər canlılarla qidalanır. Həzm olunmayan qalıqlar bağırsağın genişlənmiş hissəsi olan kloakaya keçərək, kloaka dəliyi vasitəsilə bədəndən xaric edilir. Kloakaya həmçinin ifrazat və cinsiyyət sisteminin axarları açılır. Tənəffüs sistemi. Yetkin qurbağa kisə şəkilli ağciyərlərlə tənəffüs edir. Ağciyərləri yaxşı inkişaf etmədiyindən tənəffüsündə dəri də iştirak edir. Su mühitində qurbağada yalnız dəri tənəffüsü olur. Qan damar sistemi. Qurbağanın ürəyi 2 qulaqcıq və 1 mədəcikdən ibarətdir. 2 qan dövranı var. Ağciyərlərin yaranması ilə bunlarda kiçik qan dövranı meydana gəlmişdir. Bu qan dövranı ilə venoz qan tənəffüs orqanlarına aparılır və arterial qana çevrilərək yenidən ürəyə qayıdır. Böyük qan dövranında isə bədənə vurulan qan, oksigeni toxuma və orqanlara verdikdən sonra yenidən ürəyə qayıdır. Qurbağanın ürəyində damarlar elə yerləşmişdir ki, arterial qan başa, qarışıq qan bədənə
venoz qan isə ağciyərlərə aparılır. İfrazat sistemi bir cüt böyrək, axarları kloakaya açılan bir cüt sidik axarı və iki paylı sidik kisəsindən ibarətdir. Qurbağanın bədən temperaturu sabit deyil və həyat fəaliyyəti proseslərinin sürəti ətraf mühitin temperaturundan asılıdır. Sinir sistemi balıqlarda olduğu kimidir, lakin qurbağada ön beyin balıqlardakına nisbətən yaxşı, hərəkət koordinasiyasını idarə edən beyincik isə zəif inkişaf etmişdir. Hiss orqanları qurbağada görmə, eşitmə, qoxu bilmə, dad bilmə orqanları olur. Eşitmə orqanı əsasən iki şöbədən, orta və daxili qulaqdan ibarətdir. Çoxalması ayrı cinsli heyvanlardır. Çoxalma dövründə qurbağalar cütlərə ayrılır. Erkək göl qurbağasında dişi fərdləri cəlb etmək üçün gürultu səslərini gücləndirən rezonatorlar olur. Cinsi hüceyrələr çıxarıcı borularla kloakaya tökülür və oradan xaricə çıxır. Mayalanma xaricidir, suda gedir. İnkişafı bir müddətdən sonra kürüdən çömçəquyruq adlanan balığa bənzər sürfə çıxır. Bir neçə aydan sonra o yetkin qurbağaya çevrilir. Qurbağanın inkişafı dolayı yolla gedir. Dərsimiz sona çatdı. Sağ olun, gələn dərslərimizdə görüşənədək.